Azərbaycanın 2025-ci il üçün dövlət büdcəsinin gəlir və xərcləri açıqlandı. Nazirlər kabineti tərəfindən dövlət başçısına təqdim edilmiş 2025-ci il dövlət büdcəsinin layihəsi ilə müqayisədə büdcənin müdafiə və təhlükəsizlik xərcləri 1 milyard 738 milyon manat artırılır. Eyni vaxtda digər xərclərin də artımı nəzərdə tutulur. Bununla yanaşı sosial sahəyə nə qədər vəsaitin yönədilməsi də diqqətin mərkəzindədir. Telegraf.com-a danışan iqtisadçı Rəşad Həsanov gələn ildə artım olacaq istiqamətləri açıqlayıb. 2025-ci ildə yaşayış minimumu, minimum əmək haqqının artırılması proqnozlaşdırılır. Əxminən bu istiqamətlərdə 10 faiz ətrafında artım gözlənilir. Minimum əmək haqqı 400 manata çatdırıla bilər. Bu proses özlüyündə büdcə təşkilatlarında çalışanların əmək haqqına da təsir göstərəcəyi deyə o qeyd edib. Ekspertin fikrincə büdcə təşkilatlarında çalışanların maaşlarının 5-10 faiz civarında artırılması gözlənilir. Dövlət qulluğunda çalışanların əmək haqqı isə tə minən 10 faiz ətrafında artırıla bilər. 2025-ci il üçün əmək haqqı fondunda bu istiqamətdə müəyyən imkanlar formalaşıb. Bu məqsədlə ayrılan vəsaitlər təxminən 500 milyon manat artırılır. Sosial müavinətlərin və təqabillərin artırılması gözlənilir. Bu artımların da 10 faiz ətrafında olacağı proqnozlaşdırılır. Əşad Həsənov deyib ki, sosial müdafiə fondunun büdcəsi də minimum pensiyanın təxminən 10 faiz artırılması istiqamətində imkanların mövcud olduğunu təsdiqləyir. Təbii ki, artımlarla bağlı nə vaxt qərar qəbul ediləcəyi hələlik məlum deyil. Yeniş büdcə sənədi açıqlandıqdan sonra bu istiqamətdə daha dəqiq məlumatların təhlili olunması imkanı yaranacaq.